Dövlət Neft Fondu dünyanın ən şəffaf suveren fondları siyasında ilk beşliyə çıxıb. Reyting cədvəlini Beynəlxalq İqtisadiyyat üzrə Birləşmiş Ştatların nüfuzlu Peterson İnstitutu tərtib edib. Qiymətləndirmə qlobal suveren fondların vəsaitlərinin idarə edilməsi, idarəçilik, dayanıqlılıq, şəffaflıq və hesabatlıq əsasında formalaşıb. Neft Fondu hər bir kateqoriya üzrə demək olar ki, maksimuma yaxın bal toplayıb və 64 suveren fond arasında 92 xalla 5-ci yerdə qərarlaşıb. Bu, son həftədə Azərbaycanın İqtisadi göstəricilərə görə beynəlxalq təşkilatlardan aldığı ikinci yüksək qiymətləndirmədir. Bir neçə gün əvvəl dünyanın ən böyük beyin mərkəzlərindən biri olan IRS fondu tərəfindən hazırlanan İqtisadi Azadlıq İndeksində Azərbaycanın mövqeyi 6 pillə yaxşılaşaraq 172 ölkə arasında 38-ci yerdə qərarlaşıb. İqtisadi Azadlıq üzrə Azərbaycan 100 baldan 70.1 bal toplayıb və Fransa, İspanya, İtaliya, Polşa kimi ölkələri qabaqlayıb. Dünyanın aparıcı iqtisadi maliyyə institutlarının reyting mərkəzlərinin Azərbaycan üçün yüksək reytinglər müəyyənləşdirməsi xarici investorların Azərbaycan iqtisadiyyatına inamını gücləndirir. Şəffaflıq hesabatlarına dair müxtəlif qurumların verdiyi rəylərdə ölkənin imicini yaxşılaşdıracaq reyting irəliləmələri müşahidə olunur. Bu nə üçün lazımdır? Bu, ümumiyyətlə, biz bilirik ki, xarici investorlar investisiya məqamında ölkələrə birbaşa investisiya yatırımı zamanı və eyni zamanda həmin ölkələrlə əlaqələr qurulması zamanı həm yerli mənbələrdən məlumat almağa çalışırlar, həm də eyni zamanda ölkənin reytinglərində, yer aldığı reytinglərdə ölkə haqqında şərhlərə baxırlar. Çünki bu təşkilatlar ölkə ilə bağlı, ölkə daxilində olan təşkilatlar olmadığına görə, nüfuzlu beynəlxalq təşkilatlar olduğuna görə bunların hazırlanması obyektiv hesab olunur və buradakı reytinglər, şərhlər daha çox diqqətə alınır. Bu baxımdan ölkədə ardıcıl aparılan islahatlar tədricən öz bəhrəsini verməkdədir. Lakin eyni zamanda qeyd etməliyik ki, bu sahədə, bu istiqamətdə şəffaflığın artırılması, liberallaşma, ölkədə biznesin aparılması üçün, şəraitin daha da yaxşılaşdırılması üçün hələ də atılması lazım olan vacib addımlar qalmaqdadır. Moody's şirkəti 2021-ci ildə Azərbaycan iqtisadiyyatının təxminən 4% artacağını proqnozlaşdırır. Bu proqnoz əsas beynəlxalq təşkilatların və beynəlxalq kredit agentliklərinin gözləntilərindən daha yüksəkdir.